44 günlük müharibədə sağ qalan və döyüşdən qaçıb meşələrdə gizlənən düşmən əsgərlərinin bir qrupu Hadrut ətrafındakı meşəliklərdə gizlənir və xilas olmağa can atır. Xarici kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bu haqda müxalif çiçəklənən Ermənistan fraksiyasından deputat Naira Zöhrabyan danışıb. O, bildirib ki, övladları döyüşlərdə itkin düşmüş valideynlərlə müntəzəm olaraq görüşür. Həmin valideynlərdə sübutlar var ki, övladları sağdır və Hadrut ətrafındakı Vəng kəndinin yaxınlığında meşəliklərdə gizlənirlər. İtkin düşmüş əsgərlərdən biri David Adumyanın anası əmin edir ki, meşədə gizlənən əsgərlərimiz Dağlıq Qarabağda 911 xilas etmə xidmətinə zəng vura biliblər və meşədə olduqlarını deyiblər, kömək istəyiblər. İnternetdə artıq 2 gündür ki, meşələrdə mühasirəyə düşən əsgərlərimiz haqda video yayılır. Onlara təcili kömək lazımdır, deyə Zöhrabyan bildirib. Deputatın sözlərinə görə, Dağlıq Qarabağdakı qondarma rejim bu haqda Rusiya sülhməramlılarının komandanı Rüstəm Muradova bildirib və axtarış işləri başlayıb.